partilerden geliyor. Ama bu senedin ümumada olmalıdır da. Çünkü niye? Siz değişmeye mentara şeyi de öyle bir. Yani değişin Fransa prezidenti. Eçim, senedin ümumada bulak var burada. Ne var burada? Top 29. Yok, bildiğimi kime ünvanlar? Beynəlxalq təşkilatlara bak. Böyle olmalı senedin. Mesela tutarım, koordinasiya mərkəzinin ve diğer demokratik devletlerin başçısına ve beynəlxalq təşkilatlara müraciəti. Ya bu olma, ondan sonra onu hissə, o şey dəyişəndə, Fransa səhvinə göndər, Fransa səhvinə adına yazırsan, İngiltərəyə göndərəndə İngiltərəyə, amma sənədin ümumada olmalıdır. Biz bu müraciəti kimə ünvanlanırıq? Beynəlxalq təşkilat. Bu konkret bir yerə gedirsə, siz deyən kimi olmalıdır. Amma bu ümumi yerə getmirik. Bir çox bildim də, olmalıdır sənədin. Özür istəyirəm, mən deyim bax. Mən bir internetdə oturmuşam, mənə petisiyə forması gəldi. Mən baxıram ki, mən bilmirəm baxın, bu bir dəfə Şvabiyə gedəcək, bir dəfə Makrona gedəcək, bir dəfə kiməsə gedəcək. Mən bu sənədi baxıram ki, bizim istəyirlər ki, müraciətimiz alsam. Sənəd hara gedəcək amma? Mən onu görə bilmirəm ayrılıqda. Yəni sənədin bir başlıq olmalıdır ki, bu sənəd kimlərə müraciət olmalıdır. Yəni mən şəxsən bir alıb görə bilmirəm, onu demək istəyirəm. Demokratik dövlətlərin liderlərinə beynəlxalq. Ümumi yanada olmalıdır. Ümumi yanada olmalıdır. Beynəlxalq təşkilatlarına. Sonra altında başlığı dəyişsən, onu qoyub dövlətlərinə. Yazıb, çoğul international organizations, çoğul organizations. Qurumlar. Sağ olsun. Həzəm onun qurumda təkcə yazanda bu onun elə çıxır ki bu tənc Makrona gedəcək. Amma bir də bax qərb dövlətlərinin və beynəlxalq razılaşdıq əlavə edəcəyəm. Yəni çünki o sənədin prinsip olmalıdır. Başqa bir olan bu bir sənəd. Həmin şərtlərdən qəbul olunmuş sayılır. Buyurun Sarvan. Mən əvvəla Arif Bey'in minnətdarlığını bildirirəm ki bu sənədi ortaya qoydular. Bunu yazın. Sənəd vakanik ki, konkret. Burada iki şey ben münasibət bildirməyəsəm. Birinci burada etiqad azadlığı da savunmalı bilməlidir. Var. Ben yüzü bir tərəfim. Etiqad azadlığı yoxdur. Bir de bizə bu Sərvan Bey yüzü bir tərəfə zəhmətləmirsən. Bu belə də. Təşkilatın ki tədbir olacaq Azərbaycanda. Bu sırf iqlimlə əslində, Azərbaycanda elə iqlimlə bağlı, ümumiyyətlə, bu şeylərdə də çox kəskin problemlər var. Biz, ola bilərmi, bax, belə bir təklif edəyim ki, biz Azərbaycanda bu iqlimlə bağlı, bu dolan bu bir neçə faktı da bura sala bilərik. Misal üçün, mən bir dənə faktı deyəcəm, bütün vaxtında Azərbaycanda ilk dəfə gələndə belə bir rəy toplamışdı, rəy toplamışdı. Deməli, sırf yanacağın Azərbaycanda istehsalına bağlı. Məlum olmuş ki, yanacağı Azərbaycanda istehsal edərkən, onun tərkibində olan alüminiumu tutaqdır. Alüminiumun qarşı qalanmıyor və sonradan bu yanacaq yanarkən alüminium tozları havaya qalxır və Azərbaycanda xərçək xəstəliyi cavanlaşır və ciyər xərçəkləri Sarvan Bey, özür istəyirəm. Sarvan Bey, dəyərli bey, biz qarışdırırıq. Bu iqlimlə bağlı da bir şey. Yox, bu iqlimlə bağlı deyil. Siyasi, hə. Sarvan Bey, bu siyasi olmaz. Yox, bu iqlimlə bağlı deyil bu sənəd. İqlimlə bağlı nə varsa, onu iqlimlə bağlı olan adamlar həll edir. Biz onlara peşə görə siyasi mövqeyimiz maraqlıdır. Bu həmin forum ki, bu COP29-dan əvvəl 28 il sonra 27 tarixə qədər. Bu əslində beynəlxalq bir siyasi forumdur. Siyasi forumdur. Bunun hansı ölkədə keçiriləcəyi o hallarda qərar verilir. O ölkə hansı avantajlarını təqdim edir bu forumu təşkilat komitəsinə ki, mən yaxşı olanam, toy gəlimizi həyətdə keçirəm. Bizə deyirik ki, bu adam axmaq adamdır, orada 100% dava düşəcək. Yəni, orada toy eləmir. Təxminən, təqdimat qurulur. Yoxsa sizin yaxşılıq bir şey Ola bilsin o Amerikanın dünya azadlığı komissarının ki, qərar o link deyildi, təkə onu da salaq. Onu Nafiq Bəylə həll edir. Bu tərdif edəndə Nafiq Bəylə həll edir. Arif Bəy, buyurun. Ya, deyər ki, bu ümumi bəyanatdan əlavə, kiməsə göndəriləcəksə məktubdan tutmaq ona, ayrıca qısaca şey, birinci səhifə olmalıdır ki, diqqətinizə, yox, diqqətinizə tutaq ki, bizim təşkilatın bu şeyini diqqətinizə çatdı. Ayrıca birinci səhifə. Onu da hətta bir abzas kimi ki, hörmətli cənab prezident. Baxın, tezisiyanı biz yerləşdirəndən sonra həmin məktubları ünvanlı şəkildə göndərəcəyik. Orada
Orada həmin linki də əlavə edilmiş göndərəbilir ki, söhbət bundan gedir, bəbəş, buna diqqətlə bax. Elə bir kompüterə qoyub yoxdur, hə? Yox, e-mail ilə tanışırdı. PDF formatında. Zəhmət olmasa. Sizin institut, demokratiya və sülh institut bizim bugün təsis etdiyimiz təşkilatdan fərqli olaraq kiçik olsa da tanınır. Yəni neçə illərindir, 10 illərindir. Biz yeni təşkilatın adını sənədin altına qoymaqla onun bir növ ünvanlara çatmağının şansını kiçiltmirikmi? Çox adam deyə bilər ki, yeni bir təşkilat da yaradıb da, hər gün yüzlərlə, minlərlə yaradılır. Amma bu daha kiçik olsa da mən, 10 illərin təşkilatıdır. Bunu nə cür olsa nəzərə alır. Mən onun izahatını verim. Birincisi bəy, bu təşkilatın adından ona görə yayılır ki, daha çox imza yığab edək. Daha çox, baxın. İkincisi, Sülh və Demokratiya İnstitutunun özü bu prosesin içindədir və ayrı-ayrı ünvanlara göndərəndə Sülh və Demokratiya İnstitutu özü bu kampaniyanın təşkil etdiyini qeyd edəcək. Elə məsələ də o ilkin müəyyən o kütləni yığmaqdadır. Çünki ondan sonra hətta bir var məsələn Makrona qollar olanda mən orada mütləq qoyda Ruslan göndərir. Bir də var Leyla xan. Okay. Mən qəbul edirəm. Mən fransız da yazdım. Bu məsələ ilə bağlı müzakirəni yaxşı bir sual edir. Tək Azərbaycanlılar yoxsa misal üçün türklər bilir. İnternetdə onun qarşısını almaq olmur ki, biz misal üçün sözlərlə bağlı sonuncu dəfə. Biz xara, sənəd Amerikada hazır olun. Biz bu çəkmişik. Orada Belarus da vardı, Rus da vardı. İnternetdə çıxışı olan Bushman Botendotton imzalaya bilər. Bunu kiməsə paylaşanda məsələ ətrafımızda türk tanışlar çoxdur da. Çox güzel. Mən hesab edirəm. Linki paylaşacağıq bu gün İngilis. İngilis dilində artıq hazırdır. Tərcümə edilib. Sadəcə bu əlavələri yəqin başqa sənədlə bağlı heç kimin sözü, söhbəti, arıbasına başı yoxdursa, bu sənədi qatlayaq, qoyaq, qoyaq, keçək. Qalqımızın ümumili düşməni İmmanuel Macronla bağlı söhbətlər. Macronla bağlı mənsiz. Növbəti sənəd, bu da yəqin sizin hər gününüzdə boğuqlarda var. Amma hər halda oxudum mən. Bunu da oxuyaq. Bu, Fransa Senatına, hükumətinə və Prezident Macrona nəzərdə tutulan və bizim təşkilatın adından nəzərdə tutulan bir bəyanatdır. Hörmətli xanımlar və cənablar, Fransa Senatı növbəti dəfə Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsi zərurəti ilə bağlı qətnamə qəbul edib və Fransa hükumətindən çağırış edib ki, bu sanksiyalar təcili tətbiq edilməlidir. Nə sözləri? Yox, səs adım biraz da ucadan. Fransa və Azərbaycan hökumətləri arasında ziddiyyətlərin səbəbi, mahiyyəti barədə geniş diskusiya aparmaq istəmirik. Əgər zəruri saysanız, bu məsələnin ayrıca müzakirəsində istənilən səviyyədə iştirak edə bilərik. Amma bizə görə bu qətnamənin səbəblər hissəsində bir neçə mühüm səhvlər var ki, bunlar mütləq peşəkar siyasət nöqtəyi nəzərindən qiymətləndirilməlidir. Əgər Senatın bu qətnamədə çağırışları Azərbaycanda Əliyev rejiminin qanunsuz və agresiv fəaliyyətləri ilə bağlıdırsa, Azərbaycan xalqını deyil, diktator Əliyevin onsuz da legitim olmayan hakimiyyətinə qarşıdırsa, Cənubi Qafqazda sülhün möhkəmləndirilməsinə və uzun müddətli dayanıqlı olmasını nəzərdə tutursa, Rusiyanın bölgədəki destruktiv fəaliyyətlərinin daha da genişləndirilməsini nəzərdə tutmursa, o zaman bu qətnamələrdə sanksiyaların əsaslandırma hissəsinin yanlış olduğu açıq aşağı görülməkdədir. Hətta Ermənistan hökumətinin özünün də Qarabağ münaqişəsinin bitməsi ilə bağlı açıq və rəsmi müraciətlərinin olduğunu, Dağlıq Qarabağ Respublikasının rəsmən buraxıldığını nəzərə alaraq, bu bitmiş münaqişəni diriltmək cəhdi ilə Əliyev rejiminə qarşı siyasət yürütməyin heç bir faydalı nəticəsi ola bilməz. Azərbaycan insan haqlarının dəhşətli dərəcədə pozulduğu,
azad mətbuatın tamamilə məhv edildiyi, vətəndaş cəmiyyətinin əsaslarının dağıdıldığı, qanunsuz və agresiv bir komandanın siyasi hakimiyyəti faktik olaraq zəhv etdiyi bir ölkədir. Əgər Avropa demokratiyasının beşiği adına iddia edən Fransa dövləti Azərbaycanda zorakı hakimiyyətə qarşı sanksiyaları Cənubi Qafqazda sülh və demokratiyanı möhkəmləndirmək məqsədi ilə tətbiq etmək istəyirsə, o zaman elə bu əsasları da rəsmən irəli sürmək daha doğrulardır. Əlavə olaraq, bu sanksiyaların Əliyev ailəsinə, Əliyevin yaxın çevrəsinə daxil olan dövlət məmurlarına və iş adamlarına qarşı tətbiq edilməsinə, onların Fransa ərazisindəki bank hesablarından, əldə etdikləri daşınmaz əmlakdan, qurduqları biznesdən başlamaq daha məntiqli olardı. Biz bu məsələləri sizinlə istədiyiniz zaman müzakirə edə və Senatın məlum qətnamələrindəki yanlış əsaslandırmaların mümkün zərərli nəticələri ilə fikir mübadiləsi aparmağa hazırıq. Azərbaycanlı Siyasi Mühacirlərin Koordinasiya Mərkəzi, Strasburg, 27 yanvar 2024. Əladım. Bir neçə dildə tərcüm. Mənə bir neçə qeydim var. Ölçüm edir, əladım. Deməli, redaktor xarakterli uzun müddətli sözü oradan çıxarılmalıdır. İngiliscəsində yox. Birinci abzasa da ehtiyac yoxdur. Yəni onlara o nə qabiliyyətlərini xatırlatmağa nə ehtiyac yoxdur? Onlar da bilir bizdə. Amma İngiliscədə mütəxəssis. Dağlıq Qarabağ Respublikasına da ehtiyac yoxdur. Çünki elə Fransa rəsmi sənədlərində də, mətbuatında da o rejim adı separatizm deyir. Düzdür, bizim separatizm deməyimizlə bunların dediyi ayrıdır, amma bir halda qəbul edirlər separatçı rejim yazmaq olar. Yəni Fransa mətbuatında da, rəsmiyyətində də Qarabağ sözü. Yəni heç bir sənədində düz deyil onu. Qarabağ sözü işlənməsin. Respublika seçilməsi separatçı rejimin buraxıldığı. Bizim heç bir sənəddə işlənməsin. Və nəhayət, Fransanın nazirlərinin də, dövlət nümayəndələrinin də Azərbaycanda korrupsiya bulaşması ilə bağlı faktlar var. Məşhur film var idi. Fransa dövlətindən buna tələb oluna bilər. Ki Azərbaycanı ittiham elədiyiniz kimi bir gözünüzə də baxın ki Azərbaycanda bu kimi rejimin vüsətə gəlməsində Fransız lobbilər nazir Raşidə Dati indi bu prezidentin kabinetindədir indi mədəniyyət naziri İlham Əliyev. İkincisi mən təkcə bu sənədin Makrona yönəlməsinə tərəfdar deyiləm. O baxımdan ki, Makrona da yönəlməlidir. Amma bura Fransadır. Burada qərar tək Makron qəbul eləmir. Bildim. Senatın ayrı-ayrı qruplar var. Partiya rəhbərləri var. Yəni, deyir, ünvanları çoxaldı. Partiya rəhbərlərinə də ayrı-ayrı sosialistlərdən tutmuş, nə bilim, obrislərinə qədər, renesanslılara qədər. Yəni, senat siyasi biraz detallaşdırır. Konkret bu partiya qrupları var. Onların hamısına ünvanlamaq lazımdır. Partiya rəhbərləri var. Mediyada olunmaq. İctimaiyyətdə burada ki biz yazmışıq hazırıq filan biz əslində tələb etməliyik ki, biz görüş tələb etmək bu məsələni müzakirə etmək istəyirik. Yox, mən tələb edəm gənə çatdıracaq. Necə deyək, yəni hazırlıqda Kind of request yox, istəyirik, yəni hazırıq biraz gedəcək. Görüşmək istəyirik. Dördü kind of request, normalda protokolcuda İngilisində kind of request. Yəni, hazır tarifə biraz belə çıxır ki, yəni... İstəsəniz gəlin, sizlə bizlə gəlib görüşəyik. Amma biz yalan söz. İstərdik ki, yəni bax, istərdik ki... Kindly request gəlir, the kindly request. Sultan Bey, lütfən, sənin ingilis səhəcəlim, Azərbaycanca düzəldəcəm. Kindly request to... Yəni, biz həqiqətən maraqlı olmalıyıq ki, Etopiya bu partiya qruplarının biri ilə görüşə deyək ki, bu nə məsələdir? Üçüyle müxalifət partiyası var. Elə maraqlı yox. Melaşon... Yox, bir baş müxalifət partiyası çıxara bilirsiniz. Yəni, bu hükumət makulunluq deyil. Yəni, bu hər bir partiya ayrılır getməlidir. Təbii. Oldu, Natiq Bey, başqa kimin təşkil olunur? Alaqalı Fransa ictimaiyyətinə də belə bir manlamaq olar, mediasına da olmaq. Çünki verək, media zaten verəcəyi faaliyyəcə olur. Yox, yəni, adı da keçsin. Dedi, qardaş, mənə müraciət eləməm, sən niyə baxın? Müraciətdə bir şey, Arif bəy də təxmin edilir, müraciətdə bir şey çox ciddi nəzərə almaq lazım. Yəni, qarşı tərəfə əmr eləmək yox,
Pövlüşka etti. Ben Almanya'da. Artık belediye en belediye. Sen diyorsun gülüyor. Yok yok. Onlar da bir arada dalaşın. Evet, bizim görüşmeyde ısrarlı olduğumuzu gösterdim. Bir tane sekreteriyata düşerse bizim mektubumuz en formasında orada cırılıp atılabilir. Bizim kamikaze almamız sıfırda bitmiş. Yani şey, daha diplomatik ifade. Daha diplomatik. Ben de gerçekten Arif Bey'de. Her hansı bir komünikasiye bunlar girirler mi ki? Siz ne fikirleşirsiniz? Siz ne düşünürsünüz? Biz giriyoruz da. Ya, olunca, bak bu, burada ben bir tane çok önemli bir şey. Yok, bizden hiç bir komünikasiye girmeyiz. Biz bir tarafı kaydada o komünikasiye yapmaz. Bunu gördüm, bu komünikasiyeyi derinleştirme için Natık Bey'in fikrine ben razıyım ki, bir ünvan, tabii ki iki ünvan seçilmezsin, ünvanlar derinleştirilsin ve derinleştirilmiş ünvanlarda netice olsun. Teşekkürler, lütfen bu teşekkürler verildi, bak bundan tekrar olmamak şartıyla başlayalım. Tekrar bile inanasın. Tekrar ben sözde diğerler. Başka Rauf Bey'in teklifi vardı. Yok. O da bir teklif. O yaş teklifti. Kabul olunmuş sayak mı? Elbette. Elbette. Çok teşekkürler. Teşekkürler. Saygı mı? Zahmet olmuş burada geldi. Ayrıca arada bir defa bile çevir, bir defa bile çevir. Dostlar, biz fakir olarak yeni ve iddialı ve aslında hesap edilen ki hem de çok uzadan ve değerine girebilecek niyetlerin üzerinde kütlenmiş yeni bir teşkilat yarattık Avrupa'da. Ve yalnız Avrupa'da inanırım ki bir müddetten sonra ister Avustralya'dan tutmuş Amerika'ya kadar siyasi faallarıyla seçilmeye gidiyen muhacirler teşkilata koşulmalar hazırlık verecek. Ama biz bunu yarattık. O demek değil ki de özümüz de terginde olmayak ki biz ne iş görmüşük. Ona göre ne iş gördüğümüzü hem de tarihe yazmak için ben grup liderlerinden de karşı diyeceğim ki birinci kelime danıştanlar. Biz tarihte şirket bu tedbiri halka çatırak daha yerli yatarlı, daha detallı ki burada söhbet neden gelirdi? Çünkü mesela esasname hissesini ki biz müzakere edildi, onu medyaya götürmenin mənası yok idi. Sırf daxili mətbəx məsələsi kimi də qiymətləndirilebilecek bir söhbət idi. Ama nihayet bir təşkilat yaranı kurulur ve bunu cəmiyyətə təqdim etmək lazımdır. Ona göre de xahiş edirəm, ama reqlament mesela gözləmək şərtilə 4-5 dəqiqəlik, bence 4-5 dəqiqə normaldir. 3 dəqiqə. Xeyli, çok iyi be. 3 dəqiqə bəs. 3 dəqiqə bəs. Açıqlaması ilə bəs. Elçin Bey ilə başlayalım. Biz de Rahmet'le başlayalım. Rahmet'le başlayalım. Buyurun. Necə yani bugün yaradacağım tedbirin mahiyeti ve... Bu təşkilatı bir yaratmışdır. Təbrikləriniz olmalıdır. Aynen. İrəldə gördüyünüz misiya nədən ibarətdir bu barədə? Tamam, biraz da iddialı. Radikal. Buyurun bey. Ümumiyyətlə hesab edirəm ki, yəni Avropada biz ayrı-ayrı mühacir həyatı yaşamağa məcbur olmuş insanlar müxtəlif formalarda siyasi mövqeyi olan keçmişdəki, ölkəmizdəki, vətənimizdəki hansısa mövqeyimizdən və yaxud fəaliyyətimizdən asılı olmayaraq. Yəni, biz həmişə, mənim dostlarımla da, bizim DAS təşkilatçılarla həmişə biz bir tərəflər olmuşuq sözün həqiqi mənasında. Həmişə təşkilatların bir araya gəlmək və bu, bugünkü, bu, belə deyək də, Azərbaycanlıların siyasi koordinasiya mərkəzi, səhv misal düz dedim. Yəni bu təşkilatı, üç təşkilat və bir neçə Azərbaycanda kifayət qədər məşhur olan Azərbaycan siyasi insan hüquqları sahəsində məşhur olan aktiv insanlarla bir yerdə yaratmağımıza görə mən hamını, ümumiyyətlə üzvlərimizi, hamını təbrik edirəm. Çox əlamətlər hadisə kimi qeyd edirəm. Hesab edirəm ki, biz birlikdə Azərbaycanda xüsusilə məsələn mənim çox öz belə deyim də fəaliyyətimin fokusunda olan insan hüquqları sahəsinə lazımınca tövbə verə biləcəyik. Yəni daha qüvvəli şəkildə, daha necə deyim, mərkəzləşmiş şəkildə, daha peşəkar şəkildə müəyyən tövbələr verə biləcək. Hesab edirəm ki, əsas məsələ odur ki, fəaliyyətimizin nəticəsi o qədər geniş olacaq ki, Azərbaycanda
insan hüquqları pozuntularının azalmasına gətirib çıxaracaq. Biz yəqin ki, inşallah elə bizim fəaliyyətimiz də ona kömək eləyəcək ki, Azərbaycanda deyək ki, siyasi mövqeyinə görə insanların həbs olunması, onların işgəncə alması, onların siyasi partiyaların fəaliyyəti və s. bunlara olan məhdudiyyətlər azalacaq və insanlar Azərbaycanda bir o demokratik mühit, demokratik prinsiplərin əsası olan pluralizm, söz azadlığı, sərbəst toplaşma, azad və ədalətli seçkilər və s. prinsiplərin o belə deyim də elementlərini görmüş olacaq bir neçə müddətdən sonra. Və hesab edirəm ki, eyni zamanda gələcəkdə bizim bu koordinasiya eləyib yaratdığımız təşkilatın sıraları genişlənəcək. İnşallah bizə başqa aktiv şəxslər, bizim çox istədiyimiz adamlar var, bəzilərinin adları da var idi, bugün bura gəlmədilər. İnşallah onlar da qoşurlar bizə, bizdən bir yerdə addımlayarlar, bizə tövbə verərlər, bizim fəaliyyətimizi təkmilləşdirilməsinə müəyyən fikirlər söyləyərlər və biz də şad olaraq və gələcəkdə daha yaxşı fəaliyyət göstərək. Təşəkkür edirəm. Sağ olun. Teşekkürler. İlham bəy, buyurun. Həbər bir belə danışdı zəhmət olmasa. Hamınızı salamlayıram burada görməkdən. Çox sevindim. Bilirsiniz, uzun danışmanın da mənası yoxdur. Dünya bir dəyişim ərəfəsindədir. Bir proses gibi dünyada bir dəyişiklik olacaq. Yeni bir dünya düzənlə gedirik. Və təbii ki, dünyadan kənarda qala bilmərik. Azərbaycanda bir dəyişim yolunu seçməlidir. Başqa yolu yoxdur. Ya seçməlidir, ya seçməlidir. Bunun ikinci bir yolu. Təbii ki, ayrı-ayrılıqda həmi siyasi fəal qardaşlarımız, həmi təşkilatlar Azərbaycanın demokratlaşması üçün, istər Qarabağ məsələlərini dünyaya çatdırmaq üçün mübarizə aparırdı, fəaliyyət göstərirdi. İndi nə qədər effektli, nə qədər zəif, güclü deyə bilmərəm, amma fəaliyyət bir fəaliyyət vardı. Amma son zamanlar belə hadisələr sürətlə gelir ki, bu hadisələrdən elə biləm Azərbaycan yan qaçab keçə bilməyəcək. Bu elə yeni təyin olunmuş prezident seçkilərində də görünür ki, biz hadisələri biraz qabaqlamaq istəyir bizim hakimiyyət, amma proseslər gedir, o dəyişimdən qaçış yoxdur. Bunun səbəbləri var önə çəkilməsinin. Və bu günləri o ayrı-ayrı mübarizə aparan, təhlifdə və yaxud təşkilat şəkildə aparan dostlarımızın bir araya gəlməsi çox vacib idi. Bugünləri bunu zaman bizdən tələb edirdi və çox şükürlər olsun ki, bir araya gəldi insanlarımız və buradan mən inanıram ki, biz istər Azərbaycan demokratləşməsi, Azərbaycanda hüquqi dövlətin qurulmasında bir təsirimiz az da olsa bir təsirimiz olacaqdır. Buradakı mühacirətdə olanlar, xüsusilə bu günləri ən ağır yük bəlkə biz mühacirlərin üstünə düşür. Bütün gücümüzlə Azərbaycanda bir normal bir dövlətin qurulmasına çalışmalıyıq. Azərbaycanın problemlərini dünyaya çatdırmaqda, Avropa ictimaiyyətinə çatdırmaqda. Bayaq diskusiyalar getdi, bəyanatların başında ölkələri yazaq, ayrı-ayrı təşkilatları yazaq. Əlbəttə ki, bunu koordinasiya eləmək, Avropadakı bütün hərəkətlərimizi koordinasiya eləmək üçün bir təşkilata çoxdan ehtiyacımız var idi. Bunu illər öncə olmalı idi, amma geçmiş olsa da bugün sevindirici haldır. Mən hamınızı təbrik edirəm, doğrudan uğurlu bir addımdır və ümid edirəm ki, Azərbaycanımız üçün xeyirli olacaq. Sağ olun. Təşəkkürlər. Təşəkkürlər. Alif Bey. Çox sağ olun ilk növbədə bugünkü toplantıya qatılan bütün dostlara minnətdarlığımı bildirirəm. Mən özüm də qatılmışam və çox sevinirəm ki, belə tərkibdə biz yığışa bildik. Hesab edirəm ki, həqiqətən də Azərbaycan mühacirətinin tarixində yeni bir səhifə açılıb. Bu çox şərəfli bir səhifədir və nəhayət ki, dünya ictimaiyyəti bizim işimizi görməyə başladı. Yəni, biz uzun müddətdir çalışırdıq qapıları döyməyə, çalışırdıq nələrsə eləmək. Nəhayət biz görürük ki, bu nəticə verməkdədir. Yəni, uzun müddət biraz məyusluq da var idi ki, bəs nəyə görə heç bir şey irəli getmir. Nəyə görə biz bu qədər nəsə eləmək çalışırıq, amma nəticə yox. Bu günləri biz görürük ki, bu yavaş-yavaş bu proseslər irəli getməyə başladı. Və əlbəttə ki, bizim ilk məqsədimiz odur ki, buradakı fəaliyyətimizlə ölkədəki müxalifəti də dəstəkləmək. Yəni, onların fəaliyyəti. Bugünləri Azərbaycanda müxalifətçilik eləmək ən çətin məsələdir. Yəni, demək olar ki, yəni, ailə də
hədəfə gəlir, yaxınlarında, qohumlarında, uşaqlarında, yəni biz bunu görürük. Ona görə bizim də buradakı fəaliyyətimiz hesab edirəm ki, ölkədə mübarizə aparan dostlarımız üçün də önəmli bir mübarizədir və biz onları da dəstəkləyirik. Bu qədər dostlar, mən əminəm ki, həqiqətən də bu, o deyirlər, tunelin sonunda bir işıq, bu işığı biz görməyə başlamışıq və hesab edirəm ki, bu çox önəmli işıqdır və bu işıq bizi qələbəyə, demokratiyaya gətirəcəkdir. Çox sağ olun. Təşəkkür edirəm. Leyla xanım. Leyla xanım. Azərbaycan dilində danışıram. Mən 30 ildən çoxdur insan hüquqları ilə məşğulam. 95-ci ildə Sülh və Demokratiya İnstitutu elədi. Və siyasi məhbusların sayını həmişə eləyirəm. Ən böyük siyahı 716 ildir. İlham Aliyev gələndən sonra 100-dən aşağı biz düşmüş. Və əsr məsələ də oradadır ki, İlham Aliyev vaxtında nəinki siyasi məhbuslar, işgəncələr və onun nəticəsində onlar ölürlər. Ölürlər, ölürlər. Nəyə nail olduq və eləməliyik? Siz bilirsiniz ki, həmişə kimsə gəlirdi monitoring. Pasada sunna vardı. Sunna o İrlandiyanın deputatıdır. O Azərbaycanda işləyəndə o getdi və bütün siyasi dustaqları gördü. Bir saatdan çox Qobustanda oturmuşdu və Talib Agirzadə ilə danışdı. Heç kim İslamçılara fikir verir. Sunna fikir verdi və indi ancaq bilirsiniz, əsas məsələ ondadır ki, onlar qazamatda qalırlar, Taliyə 20 il veriblər. Və üçüncü il məhkum oldu. Və o indi oturur. Mən bilirəm ki, yaşayıram ondan nötəri ki, Allah da köməklik eləyir ondan nötəri ki, Talib kimi, o biri kimi adamlara köməklik göstərir və yenə də göstərəcəyim. Və xahiş eləyirəm ki, bunu başa düşəsiniz və əlinizdən gələni eləyəsiniz. Çünki biri var, biz Avropada indi yaşayırıq. Biri var Azərbaycanın qazamatında. Biz də Arifan heç vaxt Bakından çıxmazdıq, evdən çıxmazdıq. Ancaq o bizi də qazamata saldı və ikimiz də qazamatda həstə olduq. Və bura gəldik, Arif 3 operasiyanı, mən də operasiyanı və axıra kimi işləyəcək. Və hamımızdan xahiş edirəm. Nə olur olsun, hansı olur olsun, işlə məşğulsuz. Bax, o adamlar sizin yadınızdan çıxmasın və hər yerdə onları yada salasız, adlarını deyəsiz və bu olsun. Çünki fikir verin, bu il siyasi məhbusların sayı
Qalxdı, qalxdı və aşağı düşməyəcək. Azərbaycan siyasi məhbuslarsız. Bu bizim əsas şuarımızdır və onunla yaşamalıyıq. Müstəqil Azərbaycan siyasi dustaqlara azadlıq. Çox Çingiz Bey, durumunu da fərq yoxdur. İstənilən halda təşkilat, əgər təşkilatlısa, normal fəaliyyət göstərmirsə, kağızda deyilsə, bir insandan güclüdür. Yalnız Hollywood filmlərində tək insan, qəhrəman təşkilata qalib gəlir. Həyatda əksidir. Bugün biz çox önəmli bir işə imza qoyduq, yeni bir təşkilat yaratdıq və bu təşkilat artıq 3 fəaliyyət göstərən təşkilatı özündə birləşdirir. Bu iş özü bizi, həm ayrı-ayrı insanları, həm də birləşən təşkilatları qoyulan hədəfə və məqsədə yaxınlaşdırır. Bu çox önəmli işdir. Bu münasibətlə mən öz ümidlərimi, arzularımı bildirirəm. Azad, demokratik Azərbaycanı görmək. Və hamınıza təşəkkür edirəm. Dostlar, prinsipsiyə yekunlaşdıraq, məncə, amma Rahim Bey'in çıxışından sonra. Millə bir tədbir olmuyor ki, mən burada çıxış eləməmişim. 1989-cu ilin iyul ayının 16-sında Azərbaycan Xalq Cəbhəsinin təsis konferansı idi. Leyla xanım Rusça danışdı, Nirmət bən ağlı ki, bundan Leyla çıxdı, amma mən Leyla xanımı müdafiə elədim. 1989-cu iyul ayının 16-sında olub. Olduğum tədbirlərdə həmişə çıxış eləməyə vacib bilmişəm indi. Yaxşı bir işdir bu, yaxşı bir təşəbbüsdür. Özdə bu ölkəmizdə vəziyyətin hədsiz gərgin olduğu bir vaxtda təsadüf edən təşəbbüsdür. Çox ağır bir dövr yaşayır Azərbaycan. Azərbaycan öz tarixinin ən ağır dövrlərindən, ən qara dövrlərindən birindədir. Faşizm, nə bilim bu, Cənubi Amerika xuntası, Asiya tiraniyası, ən müxtəlif, deməli, bu çox qeyri-insani üsullarla işləyən eybəcər rejimlərin praktikası Azərbaycanda tətbiq olunur. Üzərimizə çox böyük məsuliyyət düşür. Biz çox çalışmalıyıq. Biz nə etməliyik? Çox yazmalıyıq, çox danışmalıyıq. İmkanlar çoxdur əslində. Sadəcə olaraq baxır, biz nə dərəcədə məsuliyyətlə yanaşırıq. Nə dərəcədə biz özümüzə borc bilirik ki, bu imkanlardan istifadə edəmək. Biz Azərbaycanda deyilik, amma biz Azərbaycanda yaşayanlarla daimə əlaqə yarada bilirik. Biz Azərbaycanda yaşayanlara gün ərzində dəfələrlə müraciət edə bilərik, onlar bizi görə bilərlər. Yəni, indi sosial şəbəkələr çox böyük imkanlar yaradı. Ən azı bu imkanlardan istifadəyə xüsusi diqqət vermək lazım, çox işləmək lazım, çox çalışmaq lazım, təkrar edirəm, çox danışmaq lazım. Bu çox olduqca mühüm əhəmiyyət kəsb edilən məsələdir. Yəni, bu fəaliyyətimizin təbii ki, müxtəlif istiqamətləri olacaq və enerjili çalışmaq lazımdır. Yəni, biz tədbiri keçirdik, təsis elədik, getdik, bununla əlbəttə ki, biz heç problem həll edə bilməyəcəyik. Yəni, rəhbərlikdə təmsil olunanlar, yəni problem deyil də istənilən vaxt biz maksimum tez-tez əlaqə saxlamalıyıq, maksimum tez-tez danışmalıyıq, tədbirlər planlaşdırmalıyıq. Küçə tədbirləri olsun, zal tədbirləri olsun, sosial şəbəkələrdə tədbirlər olsun, çox işləmək lazımdır, çox çalışmaq lazımdır. Azərbaycanda vəhşiləşmiş bir rejim var, o günü-gündən xalqın vəziyyətini pisləşdirir, siyasi məhduslarının sayı artır. İş o həddə çatıb ki, gənc jurnalist qızlar olar, Azərbaycan hakimiyyətinin korrupsiyasından yazdığına görə, ifşa etdiyinə görə onların əllərinə qandal vurulur Azərbaycan xalqının. Mental dəyərləri belə tapdalanır və ondan belə çəkinmirlər. Üzərimizə çox böyük məsuliyyət düşür. Gecə-gündüz çalışmağa biz borcluyuq.
Biz elimizden geleni etmeliyiz. Qərb ne eləyəcək, şərq ne eləyəcək, o üçün dərəcəli məsələdir. Biz ne edirik, ne etməliyik, başlıca məsələ budur. Hə, təbii ki, biz də gördük ki, Azərbaycan hakimiyyətinin apardığı repressiya siyasəti dərinləşməsi əlbəttə ki, beynəlxalq aləmdə də əks-səda doğurub, ajiotaj yaradıb və sərt qərarlar, müəyyən sərt qərarlar da verirlər, amma üzərimizə düşəni etmək məsələsi müstəsna əhəmiyyət kəsb edir. Onlar nə eləyəcəklər, onların öz işidir. Amma biz ölkəmizin xilası haqqında, Azərbaycanın xilası haqqında, Azərbaycan demokratiyasının xilası haqqında, Azərbaycan vətəndaşlarının, hüquqsuz vəziyyətə salınmış Azərbaycan vətəndaşlarının xilası üçün əlimizdən gələni etməliyik, müəyyən imkanlarımız var, bu işə töhfə verə bilərik və belə bir birliyin yaranması bu əslində 10 illər boyu görülməmiş bir işdir. Çox yaxşı işdir, çox yaxşı təşəbbüsdür. Ümid edirəm ki, biz uğur qazana biləcəyik. Çox sağ olun. Təşəkkür edirəm. Mən də hər birinizi təbrik edirəm bu parlamentin qurulma münasibətiylə. Parlament? Nazir parlamentdir. Biz belə adlandırmışdır kitabı, bəli. Səhv edəmirəmsə, Frankfurtdaydı İlhan bəyin ev sahibliyi ilə bir tədbirimiz olmuş deyərək, yəni mətbəyə biz də orada təşkilatlara iştirak edirik, amma 2020-ci ilin 27 sentyabr, müharibə başlayan gün. 44 günlük vətən müharibəsi başladığı günüydü. Yəni, müəyyən tədbirlər olurdu bu Avropada. Təəssüflər olsun ki, o tədbir elə o tədbir olaraq da qalıbdı, davamı gəlməyirdi. Mən ümid varam ki, bu demək, yeni yaranan qurum deyim, təşkilat deyim, bunun fəaliyyəti uzun müddətli olacaqdı və biz həqiqətən də mənə elə gəlir ki, vaxt gəlib keçsə, yaş keçir, vaxt keçir, yəni aşağı 10 il bundan qabaq gələndə belə deyil, 10 il keçibdir. Hələ də İlham Əliyev prezidentdir. Hələ də bu hakimiyyət, yəni Azərbaycan hakimiyyəti yəni prezident seçkiləri təyin ediblər. Belə də davam edəcək. Mən artıq bizim yəni beynəlxalq təşkilatlarla mı deyim və yaxud demokratik institutlarla mı deyim, onlarla bilavasitə əlaqəyə girməyən bu təşkilatın sırf bugün yaranan və təsdiqlənən təşkilatın necə deyim, fəaliyyətini genişləndirməyimiz lazımdır. Çünki biz bu günlərim əgər Azərbaycandakı demokratik hakimiyyətin qurulmasına töhfə verə bilmiriksə, bu sonra biz həqiqətən peşman olacaq bunun üçün. Ona görə də mən ümid varam və ümid edirəm ki, yəni necə deyim, bizə yəni fransız dili bilən üzvlərimiz olsun, ingilis dili bilən üzvlərimiz olsun, alman dili bilən üzvlərimiz olsun və məsələn sabahların niyə də bir Avropa Şurasının Parlament Assambleyası iclasında biz yəni bu təşkilat olaraq, qurum olaraq iştirak etməyək, öz sözlərimizi deməyək. Yəni özünüz də yaxşı bilirsiniz ki, biz bu günlərim Azərbaycanda müxalifət o dərəcədə boğulur ki, o dərəcədə sıxılır ki, yəni orada mümkün deyil fəaliyyət göstərmək, yəni iflis vəziyyətinə salıblar. Biz burada müxalif demokratik qüvvələr olaraq Avropanın bizə verdiyi imkanları dəyərləndirməliyik maksimum. Biz bunları dəyərləndirəksək, necə deyim, istəyimizə nail olacaq, demokratik Azərbaycanı quracaq, demokratik qüvvələrə dəstək olacaq. Bunu ümid var edirəm. Mən hamımıza uğurlar arzulayıram, minnətdaram. Sən də çıxışa bilirsən.